Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır. Günün ilk buraxılışı efirdədir. Bugün Tovuz döyüşlərinin növbəti il dönümüdür. Azərbaycanın tarixi qələbəsi haqda bir qədər sonra təqdim edəcəyik. İndi isə başlayırıq anonslardan. İslamabadda Prezident İlham Əliyevin Pakistanın baş naziri Məhəmməd Şahbaz Şərif ilə geniş tərkibdə görüşü keçirildi. Tərəflər hansı məsələləri müzakirə etdi? Azərbaycan ordusunun daha bir tarixi qələbəsi Tovuz döyüşlərindən 4 il ötür. Daş qutu qəbirlərin adətən baş hissəsi qərbə, günbatana baxır. Oğuzda 8-11-ci əsrlərə aid daş qutu qəbirlər aşkarlandı. İndi isə təfərrüatı ilə İslamabadda Azərbaycan Prezidenti İlham Əliyevin Pakistanın Başnaziri Məhəmməd Şahbaz Şərif ilə geniş tərkibdə görüşü keçirilib. Çıxış edən Məhəmməd Şahbaz Şərif ölkəsinin bütün məsələlərdə, o cümlədən Qarabağ məsələsində Azərbaycanı dəstəklədiyini bildirib. Başnazir iki ölkə arasında mümkün və mənfəətli olan sahələrdə əməkdaşlıq və birgə investisiyalar istiqamətində irəliləməyin vaxtının çatdığını qeyd edib. Bunun üçün Pakistanın hazır olduğunu açıqlayıb. Daha sonra çıxış edən Prezident İlham Əliyev də Azərbaycanın Cəmmu və Kəşmir əhalisinin hüquqlarını qətiyyətlə dəstəklədiyini xatırladıb. Dövlət başçısı əməkdaşlığın bir çox sahələrini əhatə edən 15 sənəd imzalanacağına da diqqət çəkib. Görüşdən sonra Azərbaycan Prezidenti İlham Əliyev və Pakistanın Başnaziri Məhəmməd Şahbaz Şərif mətbuata birgə bəyanatlarla çıxış ediblər. Bugün Tovuz döyüşlərinin növbəti il dönümüdür. Azərbaycan ordusunun qələbəsi ilə yekunlaşan Tovuz döyüşlərindən 4 il ötür. 2020-ci il iyulun 12-sində Ermənistan Silahlı Birləşmələrinin Azərbaycanın dövlət sərhədinin Tovuz rayonu istiqamətində törətdikləri təxribatların qarşısı qətiyyətlə alınıb. Tovuz döyüşləri də Azərbaycanın hərb tarixinə zəfər döyüşü kimi daxil olub. Tovuz döyüşlərindən 4 il ötür. 2020-ci il iyulun 12-si günorta saatlarından başlayaraq Ermənistan silahlı qüvvələri atəşkəsi kobud şəkildə pozaraq Tovuzda yerləşən Azərbaycan ordusunun mövqələrini artilleriya qurğularından atəşə tutublar. Döyüşlər zamanı hücum cəhdinin qarşısı alınıb, düşmənə sarsıdıcı zərbələr endirilib. Ordumuzun gördüyü cavab tədbirləri nəticəsində böyük itki verən düşmən geri çəkilməyə məcbur edilib. Ordumuz düşmənin 100-dən çox canlı qüvvəsini, xeyli sayda hərbi texnikasını və mühüm obyektlərini məhv edib. General-mayor Polat Həşimov, polkovnik İlqar Mirzəyev, mayor Namiq Əhmədov, mayor Anar Novruzov, baş leytinant Rəşad Mahmudov, gizir İlqar Zeynallı, gizir Yaşar Babayev və müddətdən artıq hərbi xidmət qulluqçuları əskər Elçin Mustafazadə, çavuş Vüqar Sadıqov, əskər Nazim İsmailov, baş əskər Elşad Məmmədov və əskər Xəyyam Daşdəmirov düşmənlə döyüşlərdə qəhrəmancasına şəhid olublar. Ermənilərin atdığı mərminin Ağdam kəndində evlərdən birinə düşməsi zamanı mülki şəxs 76 yaşlı ev sahibi Əziz Əzizov da şəhid olub. Prezident İlham Əliyevin 9 dekabr 2020-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpa edilməsində xüsusi xidmətlərinə və döyüş tapşırıqlarını yerinə yetirərkən göstərdiyi igidliyə görə General-mayor Həşimov Polad İsmailoğluna və polkovnik Mirzəyev İlqar Anzoroğluna Azərbaycanın milli qəhrəmanı adı verilib. Tovuz döyüşləri zamanı böyük insan izdihamı ilə Azərbaycan ordusuna dəstək aksiyaları keçirilib. İyulun 14-də Bakıda silahlı qüvvələrə və Ali Başkomandana çox minlik dəstək yürüyüşü baş tutub. Yürüyüşdə xalq Azərbaycan ordusunun və Ali Başkomandanın yanında olduğunu, onu dəstəklədiyini yüksək səviyyədə bəyan edib. Beləliklə, ordumuzun qələbəsi ilə yekunlaşan Tovuz döyüşləri Azərbaycanın uzun illər işğal altında olan torpaqlarının azad olunmasına yol açıb. 2020-ci il sentyabrın 27-sindən etibarən Azərbaycan ordusu tərəfindən düşmənin təxribatlarına qarşı əks-hücum əməliyyatları başlayıb. 44 gün davam edən vətən müharibəsi nəticəsində Azərbaycanın 30 ilə yaxın işğal altında olan torpaqları azad olunub. Ermənistan parlamentinin spikeri parlamentə çıxışı zamanı Azərbaycanla münasibətlərdən danışıb. Alen Simonyan Ermənistan ərazisinin 1 millimetrinin də heç bir qonşu ölkəyə verilmədiyini bildirib. O, iki ölkənin sərhədlərinə müəyyənləşdirilməsi prosesinin uğurla yekunlaşdırılacağına ümid etdiyini bildirib.
Ermənistan ərazisinin 1 millimetri də heç bir qonşu ölkəyə verilməyib. Bunu Ermənistan parlamentinin spikeri Alen Simonyan parlamentin növbədən kənar sesiyasında deyib. O, Hayastan fraksiyasının deputatı Artur Xaçatıryanın çıxışına cavab verərkən bildirib ki, bu məsələ müzakirə edilmir və oluna da bilməz. Bundan başqa spiker Alen Simonyan çıxışı zamanı Azərbaycanla sülhün bərqərar olunacağına da ümid etdiyini bildirib. Kirantısda bir ev, bir tövlə və bir ambar olub və bunun üçün sakinlərə razılaşma yolu ilə kompensasiya verilib. Ümid edirəm ki, Almata bəyannaməsinin prinsiplərinə uyğun olaraq qonşu dövlətlə demarkasiya və delimitasiya prosesini yekunlaşdırıb başa çatdıracağıq. Zənnimcə bu uğurlu olacaq və biz iki böyük fəlakətə, müharibəyə səbəb olan və onilliklər boyu davam edən mübahisəyə son qoyacağıq. Xatırladaq ki, iyulun 10-da Vaşinqtonda Amerika Birləşmiş Ştatları Dövlət Katibinin iştirakı ilə Azərbaycan və Ermənistanın xarici işlər nazirləri arasında görüş keçirilib. Danışıqlardan sonra tərəflər sülh müqaviləsinin imzalanmasında irəliləyişin olduğunu bəyan ediblər. Davam edirik. Qərbin Gürcüstan hökumətinə qarşı təzyiqləri getdikcə artır. Ölkədə xarici təsirin şəffaflığı haqqında qanun layihəsinin qəbulundan sonra tərəflər arasında münasibətlər xeyli gərginləşib. Buna baxmayaraq, Gürcüstanın baş naziri İrakli Kabaxidze son baş verənlərdən danışıb və qeyd edib ki, ölkəsi münasibətləri yoluna qoymaq arzusundadır. Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının müdafiə sahəsinə vəsaitin ayrılmasını dayandırmaq qərarı təəssüf doğurur. Bunu Gürcüstanın baş naziri İrakli Kabaxidze deyib, bildirib ki, bu münasibətlərin bərpası ilə bağlı gözləntilərə cavab vermir. Kabaxidzenin sözlərinə görə əlaqələri yenidən bərpa etmək lazımdır. Mən Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının müdafiə sahəsinə vəsaitin ayrılmasını dayandırmaq qərarına cavab vermək istərdim. Bu qərar təəssüf doğurur. Bir daha qeyd etməliyəm ki, son 4 ildə baş verən siyasi hadisələr fonunda bu münasibətlər həqiqətən də yenidən qurulmalıdır. Bunun üçün Gürcüstan tərəfi, hökumətimiz, dövlətimiz əvvəldən axıra qədər hazırdır və növbəti addımlar gözləyirik. Təbii ki, bu cür qərarlar münasibətlərin yenidən başlaması baxımından əks nəticə verir. Ancaq ümid edirəm ki, gələcəkdə pragmatik, rasional, düzgün və ədalətli addımlar atılacaq və məhz bu addımlar ABŞ ilə Gürcüstan arasında münasibətlərin yenidən başlamasına kömək edəcək. Biz buna əvvəldən sona hazırıq. Qeyd edək ki, iyulun 5-də Amerika Birləşmiş Ştatları Gürcüstanda hərbi təlimlərin qeyri-müəyyən müddətə təxirə salındığını elan edib. İyulun 9-da isə Avropa İttifaqı Gürcüstan Müdafiə Nazirliyi üçün nəzərdə tutulan 30 milyon avronun dondurulmasına qərar verib. Beynəlxalq sərnişin və yük daşımalarında yeni qaydalar təsdiq edilib. Qərara əsasən, beynəlxalq sərnişin və yük daşıyan sürücülərin qiymətləndirilməsinin haqqı 60 manat müəyyən edilib. Beynəlxalq sərnişin və yük daşımalarını həyata keçirən sürücülərin hazırlıq keçməsinin qaydaları təsdiq edilib. Qərarla avtomobil nəqliyyatı ilə beynəlxalq sərnişin və yük daşımaları fəaliyyətinin operatorunun məsul şəxsləri, eləcə də sürücülərinə hazırlığın keçirilməsi və qiymətləndirilmənin aparılması qaydası təsdiqlənib. Dövlət İmtahan Mərkəzi tərəfindən qiymətləndirilmənin aparılmasına görə sürücülər tərəfindən ödənilən məbləğ 60 manat müəyyən edilib. Bu qərar etibarlılıq müddəti başa çatmamış müvafiq şəhadətnamələrə malik olan şəxslərə şamil edilmir. Son vaxtlar Oğuzda yağan güclü leysan yağışlardan sonra gələn sel rayon ərazisində daş qutu qəbirlərin tapılmasına səbəb olub. Rayonun Xaçmaz kəndində Qalaçayının sol sahilində tapılan qəbirlərin sayı 15-ə yaxındır. Daş qutu qəbirlərin 8-ci, 11-ci əsrlərə aid olduğu bildirilir. Daş qutu qəbirlərin adətən baş hissəsi qərbə gün batana baxır və dəfn olunan adamların bax sümükləri hələ də buradadır. Yüzün illər, min illər nəticəsində, eroziya nəticəsində tamamilə məhv olur. Sıradan çıxır. Oğuzun Xaçmaz kəndində Qala çayının sol sahilində 15-ə yaxın qəbir aşkar edilib. Kənd sakinlərinin sözlərinə görə son vaxtlar suyun səviyyəsinin artması çayın məcrasını dəyişib. Nəticədə yamacda olan torpaq qatı yuyulub və daş qutu qəbirlər ortaya çıxıb. Xaçmaz kənd sakini tarix müəllimi Vüsal Əlfiyevin sözlərinə görə qəbirlərin içərisində hələ də insan skeletlərinin qalıqları qalmaqdadır.
Təxminən biz uşaq olanda da 30 il bundan əvvəl də belə sel suları nəticəsində çoxlu belə qəbirlər çıxırdı, amma nə maraqlanan olmadı, tədqiq edilən olmadı və onların böyük əksəriyyəti sel sularına qarışaraq yoxa çıxdı. Ola bilsin ki, burada böyük bir döyüş olub, döyüşçüləri belə deyək ki, çay kənarı ilə dəfn ediblər və bu ərazinin, Xaçmaz kəndinin bu ərazisinin qədim Xəzər Albaniya arasındakı ən böyük keçidin, Alban keçidinin ərazisidir və söz yox ki, bura böyük bir tarixi əhəmiyyət daşıyır. Tərəfimizdən daha öncəki illərdə Azərbaycan şimal-qərb bölgəsində epiqrafik abidələrlə bağlı tədqiqat işləri aparılmışdır. Həmin tədqiqat işləri zamanı Qax rayonunun Qum kəndində müsəlman qəbristanlığının alt təbəqəsində daş qutu tipli qəbirlərə rast gəlinmişdir. Eyni tipli qəbirlərə biz Oğuz rayonunun Filfili kəndində və hal-hazırda Oğuz rayonunun Xaçmaz kəndində də rast gəlirik. İlkin ehtimala görə həmin qəbirlər Erkən orta əsrlərin sonu, yəni 8-9-11-ci əsrlərə aid müsəlman qəbirləridir. Lakin bu ərazidə tədqiqatların aparılması vacibdir. Bu halda daha dəqiq fikri, elmi nəticəni söyləmək mümkündür. Oğuz rayonunun Xaçmaz kəndində, Qalaçayın sahilində qəbir yerlərinin aşkar olunması barədə məlumatımız var. Qəbirlər çayda suyun səviyyəsinin qalxması ilə torpaq qatının aşınması kimi təbii təsirlər nəticəsində aşkara çıxıb. Qeyd edək ki, ərazi dövlət mühafizəsində götürülən tarix mədəniyyət abidələrinin siyahısına daxil deyil, dövlət xidmətinin Qəbirlər Regional İdarəsinin əməkdaşları əraziyə baxış keçirib, ərazinin tarixi arxeoloji əhəmiyyətinin müəyyən olunması məqsədi ilə tədqiqatların aparılması planlaşdırılır. Mütəxəssislərin fikrinə görə indiyədək araşdırılmayan bu qəbirlər vaxt keçdikcə itib gedəcək. Qala çayına sel gəldikcə bu proses daha da sürətlənəcək. Odur ki, ərazinin tədqiqinə ehtiyac var. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azer Space Peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Setinetdə 18-ci, Connectivity 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci. Kanalda. Ailə TV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV və TV Plus-da da yayımlanır axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Saat 12-də təkrar görüşənədək. Hələlik.